166 yük taksisi, Çiko Güne Bakan Tumlarının ve Temiz Halı Kalçayma Fabrikinin sponsorluğu ile Kız Atası serialı başladı. Dermiş bala, düş aşağıda gözdə, elə maşınla bir yerdə gedək. Onsu da sənin universitetin yolumuzun üstədir də. Yo. Nə gözünü qiç toyuqlar kimi döydün, qaldın üstümüzdə. Dedə, dünən demirdin ki, bəs atayla gedəndə universitetə gecikirsən. Ata, hər dəfə biz gedəndə dekan qapının ağzında olur, hər dəfə hamını danlayır da gecikənləri. Bu dəfə gecikməyim deyə, heç olmasa. Maşından gidin de gecikirsin. Gecik. Başa şuna. Yaşlan metro ile git, gecikme. Git, git. Görek. Bu işlerin ahırı ne kadar olur? Maşından gelen de gecikir. Boşa çıkardım. Ego yeremeli, hiç ego yeremeli. Ego yeremeli. Hiç neyim yok değil mi? Benim canımda ne gezdirirsen. Sen maşınla adam vurup kaçtı değil mi? Benim neyim var ki? Zaten istedim birinci sizi aparın da hekime. Axı ben sana dedim ki sen yuxuluyursan. Qoy maşını ben sürüm. Niye koymadın? İndi mənə lazımdı bu. Adam vurup kaçtı. Gerek onu götürəydik biz. Zaten ben yatmırdım ki. Novel Prospektine girəndə bir tane yüngül mürgüləmək tuttu məni. Gəlin gedin sizi göstereyim başınıza kim olsun. Mənim başımda heç nə yok deyil. Beni narahat edin, senin vurduğun adamdır. Sen düş kabağıma, gidelim yürüyen adamın başına ne iş geldi? Gidelim hansı yerine. Kim efendim? Hayır, hayır, buradan gör. Hayır, koy beni yere. Hayır, buradan gör. Bir set gel. Hayır, bırak beni. Hiç neyim yok. Hayır, tahmin et bana. Her kime gelirim. Yok, hiç neyim yok. Bir gazeteyim. Hayır, bana narahat edin. Thank you.
Deyəsə, sənin təhminə bacımın o boşanma zəngin oxşuyur, hə? Boşanırsan? Nə olub? Papa maşından qəza eləyir. Qorxma, papa özü yaxşıdır. Şükür Allah, özü yaxşıdır. Mamıçka, həqiqət bibi zəng eləmişdi. Deyir ki, papa qəza keçirib. Gəlir bibi də bizə. As, deyirəm bu həqiqətdə nə yamandı. Bu darmacaldı. O sözü onun ucuna kim çatdırdı? Kim çatdırdı, mən başa düşə bilmədim, hə? Ay, mama, həqiqət bibi papanın bacısıdır da. Yəqin ürəyinə damıb. Hə, ürəyinə damıb, mama, ürəyinə. Nənə, bebeğin ürəyinə damlayıb, anam elə dedi. Hə, balaşqam. Nə? Papil ənə maşın vurub? Yox, yox, papil ənə narahat olmadı mı? Yox, yox, yox. Dedim, yenə toyumuz təxirə düşər də. Balaşqam, axşam atam gəl sizə gələcək. Toyun vaxtını təyin eləmək üçün. Bax, sənə söz verirəm. İstəyirsən qadınlar qara kaşınqa bağlasın. İstəyirsən kişilərin saqqalı uzansın. Mənə fərqi yox deyir, toyumuzu eləyirik, sö. Ha? Mən də öpürəm. Belə yox, telefonu qoy üzvə, telefonu qoy üzvə. Hə. İndi mən qoydum üzvə. Sən də öp. Öpürəm, balaş. Təxminə özündən çıxmısan, ha, ərə gedəndən öz başına olmasan, götürürsən bibi və zəng edirsən. Atam avariyə düşüb, az sən bilmirsən, ay qız, sən bilmirsən ki, o bibin, o kirpi bibin dığırlanıb gəlib mənə o oxlarını sancacaq, atımın yanında heç nə deyə bilmirəm ona, hə? Mama, bibidir də, doğmamızda, atamın bacısıdır da, qanımızda, canımızda deməliyik də. Doğma, doğma xalaların doğma deyil. Niyə zəng eləmədin, niyə zəng eləmədin o xalalarıma demədin? İndi götür o telefonu, götür, zəhmət çək, zəng elə o bibinə, kirpi bibinə ki, dığırlanıb gəlməsin üstümə. Tez elə. Bax bir. Hə, qoy məni yerə, hə, qoy məni yerə. Hə, mənim heç nəyim yoxdur, ayaqlarım qaydasındadır. Bir balaca başım dəymişdi. Axı, mən sənə dedim ki, ay bala, qorxma, qaçma, isti-isti gələk o adama kömək eləyirik. Bax, indi getdik, baxdıq, orada da heç kəs yoxdur. Hə, mən bir abur oldum, iyi. Bütün aləm danışacaq ki, bir adım əllim maşından qəza keçirib, adam vurub, qaçıblar. Hə, sən nətər sürücüsün? O boyda prospektdə, bomboş yolda nətər görmədin, nətər vurdun hə sən o adamı? Dad mənim, neyinim hemən, nənəm çaşdırdı məni. Təndirdən çörək gətirib, arasında da motal pendiri, balalayı. Neyinim hemən? Nənə nədə, hə sənin başın xarabdır.
Hem Nobel prospektinde yolun ortasında ne tendir çöreği, ne motal peyniri, nenen ne gezir de yolun ortasında. Ondan nenemi yuxuda görmüş hem mi? E sen geceler ne işle meşgulsun? Niye yatmırsan? Ged o adamı tap, söhbet eləyək. Git. Atası dostum olmasaydı bir gün saxlamazdım bunu. Bu ne ermişdir? Bu parkda ne gəzir? Bəs bu metro ilə getdi ki, dərsə gecikməsin. İndi dayanıb semişka satan arvadın yanında. Da kapı bağlanar mı bu harabanın kapısını açıp koyun sana gelip sizi yediler mi? Araz adımsız benim kardeşimin neşini. Hani onun kanlı baykası. Hani onun boş kalmış babası. Sen niye kırmızı giyinmiş? Abi sen de bir... Hedget salam, sen de bir hime ben, sen de bir keç şehri göre ne anlaşma kurmuşsan. Al dur be. Bibi, niye alıyorsan? Bibi, hiç ne olmuyor be, her şey yakışıdır. Papam hiç ne olmuyor ki? Bir yandan ısı, beyahtan niye demirsin bu şad haber bana? İmkan verirsen ki ağzımız açar. Bak, kavun işi bu. Ay həqiqət, heç imkan vermədi nə ağzımızı açaq bir danışaq. Hə, gördün ki, vidadə sağ salamatdır. Sən çox oturma. Ay həqiqət, dur get avtovağzala, vidadə də gələcək ora. Elə bacı qardaş dərdləşərsiz, dur da. Ma orada provodnik eləmək. Üstü bunu. Mən plaskarda bilet almışam, qatarım gecə çıxacaq. Nə deyəsən, ay? Bibi sabrı versin ana. Ay şəbişim mənim. Baba hamam istidir. Bilirlər, şəbiş, sən qəşəb bir dənə o sırıqlı göndərmişdi bakisə, onu götürürsən. Sən də davan daşını götürsün, gəlsin hamama. Çirki belə bura tövməyə gəlmişdin, ay həqiqət. Az gəlin dana. Görümdən kimdir? Kim olacaq, ya atandır, ya da nərmiş. Mama. Papa ilə nərinin ikisi bir yerdədir. Tamam qardaş, bu sizin 166 yük taksi xidməti gəzət fəaliyyət göstərir. Qardaş, 166 yük taksi xidməti 24 saat fəaliyyət göstərir. Demirəm, bax, qablaşdırılmasıdır, heyvanların daşınmasıdır, sonra usta xidmətidir, evlərin təmizlənməsidir. Özü də başladığımız nələr ki var, ha? Hamısı 100% sığortalanıbdır. Çox gözəl. Sizdə mebeldir? Qardaş, üzr istəyirəm, deyəsən sizdə boşanma diyaxşama salıb sizə. Xeyr qardaş, sadəcə mebeli təzə almışam. Bəzi qonşuların ürəyi zəif olduğundan gecə daşınmanı istəyirəm. Hə, onda gerek problem yoxdur. Pulları qoyaq. 166 yük taksisi, Çiko günə baxan tumlarının və təmiz xalı xalçoyma fabrikinin sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. 166 yük taksisi, Çiko günə baxan tumlarının və təmiz xalı xalçoyma fabrikinin sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Kim olacaq? Ya atandır, ya da nərmiş. Papa ilə nərinin ikisi bir yerdədir. Thank you.
Mənə başa sal görüm. Sənin bu universitetdə oxuyan qızın dərs adı ilə evdən çıxıb mənim idarəmin yanındakı parkda semişka satan arvadın yanında nə gəzir? Ayını bezmişəm, gələr şey açıb deyəydi. Deyə, niyə demirik ki? Denəndə açıq de atana ki, nə baş verib atası. Bu eşidəndə ki, sən avariyaya düşmüsən, uşaq şokda olub, çıxıb dərsdən birbaşa gedib atasının iş yerinə ki, görsün atasının vəziyyəti necədir. Atam avariya eləyib ki? Aa, uşaq şokdadır ki, hələ ayılmayıb onun şokundan. Yaxşısan, atam, yaxşısan. Hə, qızım, yaxşıyam. Mənə heç nə olmayıb, sağlıq, salamatçılıqdır. Desən, get dərsə, sənə qayıb zad yazmasınlar. Qayıt, get dərsin. Düz deyir, mamam qurban, atan düz deyir. Çantanı götür, uşaqlardan geri qalma, get. Park soyuqdur, ana, park soyuqdur. Park? Nə park? Əşi, parka dedi, parka dedi. Ay, vidadə, sən elə bil ki, bu avariya düşəndən sonra belə sözləri də səhv başa düşürsən. Yaxşı, qızım. Qal evdə, mən sənin dekanına zəng vurub deyərəm, sənə qayıb yazmasınlar. Mən sənə baxdığında demədim ki, çıx, get, çıx, get. İndi atava nə cavab verəcəksən, hə? Nə? Həmşək kimi bir şey fikirləşərsən də. Ey, mama, nə deyim, mama? Nərman müəllim, Nətəryanı sizin universitetdə o adda tələbə yoxdur. Uşaq sizin universitetdə oxuyur axı. Bir dəqiqə. Nəzakət! Nərminə universitetə girməyib. Oxumur Nərminə. Necə yanı oxumur, ay vidadə? Nə danışırsan, bu qızın başı xarabda hər gün səhər universitetə gedir, nə danışırsan sən? Deyinən onlara ki, yaxşı-yaxşı yoxlasınlar jurnalı. Elə şey olar. Bir də ki, boş verib, bacım gəlib. Sonra deyər ki, arvadı qoymadı qardaşımla görüşmə. Bir də yadıma düşdü, axşam Zəbovin atası gələcək, toy danışıq, boş verirsən. Dəqiq, dəqiq. Dərman müəllim, xahiş edirəm bir də o jurnalları diqqətlə yoxlayın. Mən indi sizi yığaram. Həqiq edin ora. Deməli, Hüseynli Nərminə Vidadi qızı. Oldu. Sağ ol. Papulya, bugün toy günümüzü dəqiqləşdirmək üçün Papulya qonaq gələcək bizə. Qaynatam da. Elə ki, toyun vaxtı biraz tezləşsin. İstəyirəm balışqama tez qovuşum. Hə, yaxşı, qovuşarsın. Papulya, balaşqınmış yorulub ya toyu gözləməkdən. Hə, yaxşı. Nəzakət, gəl yığışdır qızını. Oy, Nətər məni qisələdilər, Nətər damanladı məni. Buy, qızım, şəbiş nə təhmiş anı? Hamamda trapın gözü tutulub, onu təmizləyirlər. Keçmədə bu şəhər yerinə otarı gedsin, otur. Bir balaca deşiyi var bu trapında. Gözümü deşiyi onunla yekədəyib, tökədəyir. Ax, ne bürcü. Ay, xoş gəlmişsən. Buyur, başı gözlü. Yaxşıyam, yaxşıyam. Nətərsən, ay bir deş. Yaxşıyam, hər şey qaydasında. İnan, eşitim, avar eləyibsən. Kətdən başı yalı olun, Nətər gəldim sizə. Yufkamız zamokunu plaskarda bağladım. Yaxşısa bu dərdə? Hə, yaxşıyam, narahat olma, hər şey qaydasında. Avar eləyəndə rol qarına girmədi ki? Ay, yox, yox, qarına girib eləməyib. Şükür yenə. Bəs arana girdi? Hə, şey, heç arama girməyib. Ey, sürücüm var, maşın o sürücüm. Sürücüm var? Hə, narahat olma. Pəhlivan kimi qardaşımı qocatdı. Qocatdı, şəhərli qızı qocatdı səni. Yaxşı, yaxşı. Sürücü tutub səni, gözün görmür. Çayını soyunma, çayını içi. Gör, bacın sana nə gətirib? Azokorafkiyi bana ver. Qırnikdir. İndi görəsən özün nədir. Ver, dana. Başını göndürüm, elə bilərli bir şey yiyib, canı yanmaz sizə. Buradan keç, dana bir, buna bax.
Ana bunu görüm. Gör bacığı sana ne getirip. Nəriman müəllim, salam əleyküm. Necəsiz? Yaxşı olun. Bu Vidadi müəllimin həyat yoldaşı. Bəli, bəli, Nəsakət xanımdır. Siz necəsiz? Həmişə yaxşı olun. Firəngiz xanım necədir? Uşaqlar evdə, eşikdə. Yaxşı olun. Nəriman müəllim, səbir işim düşüb axı. Bilirsiniz, Vidadi bir avariyə düşüb bugün. Yox, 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 hər şey yaxşıdır. Sadəcə başı rola dəyib. Nə bilim, biraz belə yaddaşında problem yaranıb. Artıq dərəcədə sizdən xahiş edirəm. Həkimlər də deyir, ona belə qəfil, sarsıdıcı xəbər vermək olmaz. Hə, sizdən bir xahişim var. Oldu, oldu. Çox sağ olun, çox sağ olun Nəriman müəllim. Firəngiz xanıma da salam deyin. Bir vaxt olsa uşaqları da götürün gəlin bizə. Oldu. Sağ olun. Nəriman müəllim. Hakşı, mən sənə deyirəm, qızım sizin universitetdə oxuyur. Deyirsiniz, yox. Deyərsən, yavaş-yavaş o söz. Yaşlaşırsan deyə yaddaşın pozulur yavaş-yavaş. Nə? Mən? Ayo, mən yaxşıyam. Bugün bir balaca qəza keçirmişəm. İndi yaxşıyam. Ata. Nərman müəllim, bir dəqiqə. Axşam qaynatamla toyun vaxtını danışanda elə ki, qız toyu ilə oğlan toyu bir yerdə olsun. Day qız toyu olub, sonra da oğlan toyu olmasın da, baba, bir də gözləmək istəmirəm axı. 5 ildir o nişanlıyam. Qız yaxşı, Nərman müəllim eşitdi. Nərman müəllim, ayrı sözün qulluğun. Görüşərik, görüşərik. Problem yoxdur, sağ olun. Day səbrim yox deyə baba gözləməyə, nə olar? Nəzakət, gəl qızını yığışdır. Gül ne güzel ördəkdir. Bak, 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 bak. Yağ ne yağ? Ha, bu şəhər ördəyi kim verir? Bunun hər tükündən bir yağ damır. Gül ne yağlı ördəkdir. Yaxşı, sən ördəyi gözümə soxma. Nə yaxşı belə tez gəlib çıxdın deyirəm. Kətdə bir 20-30 dənə ördəyim var. Dedim, sataq pul eləyək də, ana. Gətdim, satdım. Prost bu onların arasında tıncıqmışdı, bastırğa düşmüşdü. Gül belə xəstə kimi dedim, gətirir, deyir, cana gəldi. Yaxşı, payın artıq olsun. Kətdə nə var, nə yox, yezinəmlə qayırır. Sakit balan yenir, oğlun. Yaxşıdır, yaxşıdır, başın qurba, yaxşıdır. Nətər olacaq. Yer nəhrə yağında qızarmış toyuqdan, hindişqadan, qazdan, ördəkdən. Yanağı qıf-qırmızı, bığını çıxardıb, indi də öylənmək istəyir. Laf yaxşı. İnan dədəsi deyir ki, buna baxayım, dədəsi deyir ki, tərvali deyirəm, deyirə köpüyü oğlu, heç sən deyir, mən oxşamadın da, oxşadın o göndərəmsiz dayına, bığı da kopya sənin bığından deyir. Mən deyir, yaxşı, yaxşı. Deyirsən, indi evlənmək istəyir uşaq. Yəni, bir gözaltı zad eləmişsiniz, bir adam zad var. Gözaltı deyəndə ki, ay başın gözsün, o vaxtı səbiş təzə doğulanda sənlə bir söz eləmədikmi, demədikmi ki, gəl bunları göbək gətsin eləyək. İnan sakitin göbək hər indiyə qədər durur evimizdə. Onda da arvadı səni yoldan çıxartmadımı, demədimi ki, bu da keçmiş zamanın adətlərin, indi belə şeymi var. O vaxtı gələk danışar, indi vaxtıdır, de danış. Yaxşı, ay həqiş. Ördəyi gözümə soxma, saxla onu bir dəqiqə. Sakit deyəndə özgə deyil, bacım oğlun. Sana qurban olsun. Yaxşı. Mən də fikirləşərəm ki, baxaram ki, qızı özgəsinə verməyin. Ay həqiş, bu ördəyi boy bir tərəfə. Sən özün qızın bir ağzını ara görmədi. Kim lükkü bacım, sən qısaqlandı. Yaxşı, nə yaxşı görmək. Aşəmiş, gəl bu çayı dəyişdən, ha?
Azot burada. Ay, bu ne bu tarafı ile de? Azot burada. Azot burada. İyi mi bu kumkuramı? Azot adam geldi. Bana bak hele. Kendi gitmek istiyorsan mı? Beyce gelirim. Plus kartım 9'da gelir. Ha, istiyorum. Gidip Instagram'a şekiller çekip paylaşırım. Çoktan da şekil koymuram. Harda? Instagram'da. Ha, sen şekillerini her yerde koy paylaşma. Bebeğim lazım. Gazı. Vidadi, sənə bir şey deyim bax. Hı. Sən deyəsən avariyadan sonra başım bərk dəyib ha. Eşit bil, mən qızı kəndə verəsi deyiləm. Yox, bilci bu qalıb ki, kəndə cəhiz aparım o palçığın içinə. Allah ye, cəmatı mən sonra nə deyəcəm? Deyəcəklər ki, o boyda Vidadi şəhərdə bir oğlan tapmadı qızını versin. Gitti, verdi bir kətçinin birinə. Yox. Ay Nazı, sən özün kətçiyə getmirsən nə olub? Nəyin çatmır? Hı? Hey Arzuman. Esneme sözünü de. Ay ev nədir? Hara gedirsən? Sənə iş tapşırdım. Dedim get vurduğun adamı axtar tap. Firuz gel. Həmişə elçi gəlmək istəyir. Hər bir yoldan ötənin mənim qapımda nə işi var? Ay Vidadi, elə yaxşı uşaqdır ki, gözümüzün qabağında böyüyür. İşdir də sonra taparıq, eləyərik. Amma çox yaxşı oğlanı gör nə deyirsən. Nə bilim, baxarıq. Nə bilim? İndi anasını gördüm, marketdə bir qeydik. O da çiko alırdı. O da çiko alırdı? Ha. Ha, onda bizim adamdır. De gəlsin. İnanla bilmirəm, deyir, qoy gəlsinlər. Sənə dedim də, çikonu bir razılaşacaqdı. Nə qədər fikrin dəyişməyirsən, ona qoy dinə gəlsinlər. Həmin vaxtda... Ay, qız, harada? Mama bilsə səni öldürəcək. Mamanı sə... Deməyəsiz bilməz. Heç nə olmaz. Həhliyir mənim qızlarım burada. Nə oldu? Heç nə, mama. Nə olub? Nə olub ki? Nə günə qoydular divanı, gül kimi divan. Xalçanı da batırıblar. Bir şeydən yaradım ki, təmiz xalı var. Bax, ora zəng edəcəm indi. 0, 12, 555, 14, 14. Ay mama, görünə təmiz olub, heç ləkəsi də qalmayıb. Cəvvəl belə təmiz deyil idi. Sən buna bax. Rəngi açılıb divanı, sən ondan danışı. Ah, halal deyil. Mama, nə əcəb qızımı vurmadın? Biz olsaydıq öldürmüşdün, eyindi. Aa, təmiz xalı olandan sonra niyə danlamalıyam ki qızlarımı, sən də...
166 yük taksisi, Çiko Güne Bakan Tumlarının ve Temiz Halı Kalçayma Fabrikinin sponsorluğu ile Kız Atası serialı reklamlardan sonra devam edecek. 166 yük taksisi, Çiko Güne Bakan Tumlarının ve Temiz Halı Kalçayma Fabrikinin sponsorluğu ile Kız Atası serialı reklamlardan sonra devam eder. Aya geç. Sakit demiş. Bacıoğlu niye niye ne işle meşgul? Niye niyece? Allah canını sağ eylesin. He. Yağdan kaymaktan yiyir. Vallahi her saat izler. Sonra da merkezden adam bir mata. He. Bir sentirden kendi. Ketten sentire. Sen aldığın mol yettiyle kırmızı almışsın da. Ondan ne de o taksi vatta gelir ha? Her şey Özal'ı ben hiç dilememişim. İyi ben ancak meslehet vermişim ona. Söz eşiden uşaktı. Yaşı be kabak değildin ki ev tik dedi. Ne oldu ayağını yığıştırabildiniz, düzelttiniz, kurtardınız. Abacın uyu Hasan. Öyle bir ki üstünü düzeltmişik, ne bileyim suvamışık, hazırdır. Bu üstü bir polu kalıp. Pul göndermedin ha. Şimdi gönderersen onu da kurtarardık. Ha, sakin özü fereset uşaq deyik. Özü kazanıp düzeldeceği narahat olma. Mənə ne edir? Ay bacın özün. Beyaklarım her şeye razıydım. Ne oldu birdenbire bağlın çöndü? Yoksa bu başlı sen beynini doldurdu. Ay hakiş, yaxşı da indi. Söz deyirəm, bu yezneyle ne kadar seni fermuarla dalaşıp eləmirsiniz. Təbiş, səni təbrik edirəm. Bibi səni kəndə oğlu üçün gəlin aparır. Gə səni bir kəndis qöpüm. Təbrik edirəm. Çox çox. Siz nə danışırsınız? Mən burnunun suyunu qoluna silən sakit hərək edən deyiləm. Ay qız, nə olacaq ki? Siləcək canınıza. Ay qədir, bir deyən görməyəm. Boğazımda da kaldı alma. Abalam, siz kendi adamısınız. Canınız belki olur. Biz şehirlerle özünüzü müqayisə etmeyin. O saçından da bak. Sözüme kulağı asın. Sen o yanıma bu yanıma bakma. Vidadi sen denen de. O uşaq zəhif uşaqdır. Bibisi ölsün onun. Bak böyle yanından yel öpməmiş xəstələrini. Sonra da aylarla buna iğne dərman vururuq. Ha ha, elədi, elədi. Ay Vidadi, sen güya kətdən çıxmayıbsan. İstisi qışda bilmirdin ne inirdi. Deməli, sakin, düz iki lapet odun alıp, onu qəşət doğrayıb, yığıb evin böyrünə. Qışda atırıq peçə, qıpqırmızı peçə yanır. Ev dolur, hamam kimi dillənir. Ha, ha, bilirəm, bilirəm. Yaxşı, bunun qışını başa düşdük. Bəs yayını nə deyirsən? Yayı, oldum da sizdə bir yayı. Öldüm, öldüm, ölümdən qayıtdım. Ağca qanatlar, nə bilim, nə bu, mən buydu. Vidadi, de də, yadında deyil, səbişi bir dəfə ağca qanat dişlədim. Bax, belə-belə qıpqırmızı səbdə ona nə deyirsən, ay Əkşə? Gəlsin, uşaq qalsın, orada xəstələnsin, mən neyini yerəm sonra, hə? Ay, Vidadi, nə elədi, elədi deyirsən, hə? Yadına gəlin ağcana qanat dişləyəndə biz neyini yerdik? Bax, bir yığın təzəyimiz var. Sakit də allar qiyalıdır. Onu ağca qanat dişləyək ki, başda nə qəsəbiri? Amma sözüm, kəmri tapmışıq da, gətirir təzəyi, yandırır, evi tüstülədir. Düzdür, pis idiyərsə, top! Ağzına bir düşünmüyorum. Sen evinde gelmiş olursun. Ne danışırsan, senin evinde ne şerait var? Geldim gördüm de ay kız gece ayak yoluna gitmeye için. Ben ne bileyim kendin o başına gittim. Sen ne danışırsan, Səbinə her şeyi öğrenip evin içinde her şey hazır. Sen ne deyirsin ay kız? Dinlendi ne? Dinlendi, dinlendi. Bacı, ayak yolu sizin hesabatla, şehir hesabatla, bu da biraz tanıfka yoldu da. Yok, siz de yaxşıdır. Aa, bu ne danışır ay mı zaten? Adam utanırın girdiği yerden çıkmağa, gözünüzde yarım saat geçsin ki oradan çıkarsa. Tuvalete elinizle bayrak eləməyin. Bilirsən ne var? Deyirəm axı o boyda kendi basa basa geldin ki, yur kimi bizim hamamda tökəsən. Ona bak bir. Saatlarla çıkmırdın hamamda. Bir kardeşimin evidir, gələrəm çıkmaqda.
tavanlarını, biri tavanlarını. Senin necə kardeşinin evidir, bura həm də mənim evidir. Nə olur ki kardeşim, kətdən çıxmayıbdı. Veya bu orta öyləyə də çinmayıbdı. Qalıstıqı boğazında, telefonun cibində, pultu da əlində. Nə gündür, daha bura gələndə, nə gündür? Deyirəm, sən kəndə ərə gidəndə o kabluqların var ya sənin qəşəng, onları mənə verərsən də. Yenirsən ya kətdə torpağın üstündə kabluqları. Həm də ki, mama sənə cəhizləri filansız da qalış qoyacaq. Bakı, ay bacı, mən əhd eləmişdim ki, sənin toyunda ayaq yalını oynayacağım. Amma başda da palatqada palçanın içində ayaq yalını oynaya bilməyəcəm. Həm palışqam necə alırım. Aaa, əqiz palçıq nə olur ki? Səbiş, aplikalı belə səpirlər. Elə bil ki, parketin içində oynayırsan, elə bil plazadasan. Nə deməklə çalışsın? Nə olur, nəyə gülürsünüz ki? Biləsiniz, əgər mən kəndərə getsəm, papama deyəcəm ki, düz 3 gündür Çingizdən boşanmaq istəyirsən, gəlib oturmuşsan bizdə. Sən də çox sevinmə ya. Papaya deyəcəm ki, sən insta girməmsən, bütün günü parklarda sülənirsən. Sən nə başladı da? Öldürmüş səni, nə olur mənim üstümə düşürsən? Bir dəqiqə. Mən bu işə qatmayım, balaşqama zəng vurmalıyım, görüm haqda edirəm. Axı, qaynatam gələsidir. Bacı, ay bacı, nə var? Niyə hirslənirsən ki, ayıb da ölkən? Sər-sər, niyə belə sanırsan, quyru belə mi dəvələ? Şap, qoyat! Həqiqətən, mən qız böyütməmişəm ki, sən aparasan onu inəyin altına salasan onu sağsın. Bildin nə var, bildin? Nə nazı? Ay nazı, bəsdir. Nazı, az quru süd işməkdən quruyub qaxaca dönübsünüz. Belə bibisi aparacaq onu kəndə, kökəldəyəcək. Əgər o kökəlib, ildə 2 dənə doğmasa, qoymağa da ördü həqiqət deməsin. Ay, bacı, o taşa. Həqiqət. Mənim əsəblərimlə oynama. Mən ovcumun içində böyütmüşəm, ha, Səbişi. Sənə verə bilmərəm ki, aparasan qoyunun şaqqıldağının altına salıb onu təmizlətdirəcək. Ay, nazı, yaxşı. Vidadi, çəkil qabağından, qoy sənin arvadına kətdən şəhərin fərqini başa salım, la. Tutum onu saçını arasında yox, de tutam. Yaxşı, bəstirin. Qonşulardan ayıbdır. Bu evin ikisi mənəm. Əqiş mənim bacımdır. Onun bir sözü burada iki olmamalıdır. Ay bacım, anam əvvəzsən, kətdən durub gəlmirsən bura. Mənim lap 20 dənə də qızım olsa, yenə də böyüsənsən, ağbıçəksənsən, özün nətər məsləhət bilirsənsən, nətər istəyirsənsən, Səbiş də sən bir balandır da. Papulya, indi xəbər tutmuşam ki, səhər-səhər Nobel prospektində atamı kimsə maşından vurub qaçıbdır. Nobel prospektində? Bilinmir kimdir? Mən nə bilim, hansısa şərəfsiz, hansısa. Yaxşı, bala, söymə görüm. Dədən indi haradadır bu dəqiqə? İndi Semaşqa daydı. Getdi indi prokuraturaya ərzə yazsın. Nə prokuratura qoyma gedəcək, qoyma gedəcək, qoyma gedəcək, qoyma gedəcək. Mən bu dəqiqə həll edirəm, bir dəqiqə gözlə. Arzuman, haradasan? Tez gəl bizə. Maşından vurduğun adamı tapmışıq. Gecəyim. Şəmşir həyəsini vermişsən? Plas qardım gedirək. Özünə gedəcəksən, nə vidadi salmısan. Az keçi can hayında qəssab piyə axtarır, səhərdən saçımı yolursan, indi sənin saçlarımı yolum mən, Səbişi görməyəcəksən. Qatarva da az qaldı, 9-a o plas qardın, o da sən. Həqiş, buranın yolunu unutursan. Bir də bura gəlmirsən, gəl, bu da sənin, sən də səsi kəs, ördəyin, gedirsən kəndə, orada soruşsalar ki, bu nədir, dinən ki, gəlin, ördəyimi verdi qoltuğuma, məni yola saldı, deyə yaxşı yol sənə. Çoxunla yaylığım qaldı, ay nazı, atlatlara yazısın, ay nazı. Ay, nə bir dənə desin? Səsi pozulmuşsun. Bir də bunu
Ben özüm bilirim hara ne vakit gitmeye lazımdı. Praskarda bilet almışım. Tek kadınım. Ay sen de şanlıklar. Hafta vazala. Durumunda para kadar. Dedim buradan yok, buradan. Sana ne vaktimde demedim ki yeri çık git, indi ne fikirleşeceksin ha? Bir şey fikirleşersen değil mi? Çık çık git. Çık mama ne yiyeyim ben mama? Ay hakiş, yakışı da indi. Söz diyelim, bu yezneyle ne kadar? Seni fermuarla dalaşıp elemirsiniz. Ağzı bir arada değil. Yok, yakışı da, yakışı da başa. Kuru süt içmekten kuruyup kakaca dönüp sizi. Ona varacak bibisi bile kendi yağlı etten yediği kökettirecek. Eğer o ilde iki defa doğma... O, ilde iki defa koyundu. Ha, indi ki de doğdu. Ay kız ne olacak? Sileceği yiyacaksın, sileceği yiyacaksın. Sevgi. Sileceği yiyacaksın.